Şehitler Peygamberin etrafındadırlar, kenarındadırlar. Peygamberin muhalifleri var, müvafıkları var. Şerait Mekke'de büzürdü ki, Peygamber İslami imkan kederi çattırıp ve kulaklara çatıp bu söz. Ama İslam'ın binası berpa olmuyor. Binası nedir? Bunu biz bilmeliyiz ki İslam'ın binası nedir? Bunu ben balaca açıklayayım da bir neçə dəqiqə vaxtımız var. Ben balaca açıklayayım ki İslam'ın binası nedir? İslam'ın 4 tane vücudu var. 4 tane İslam'ın vücudu var. 4 cürə İslam'a vücud demək olar. Onun biri budur ki, İslam'ın vücudunun ləfzi, yani İslam'ın ləfzi, sözü dünyaya gələn adı. Peygamber bu işi gördü. Peygamber bu işi gördü. Ayələr nazil olurdu Peygamber'e. Peygamber de cemaata çatdırırdı. Ya eyyuhallezine amenu aqimussalat. Bu ayet nazil oldu Peygamber cemaata dedi. Cemaat, salat. Öz dilimizde tercümesi olar namaz. Namaz kılın. Cemaat salat sözüyle tanış oldu. Kutibe aleykumus siyam. Siyam size vacib oldu. Siyam nedir? Oruç, öz dilimizde. Müslümanlar siyam sözüyle tanış oldular. Yani İslam'ın terminleri bir geldi ortalığa. Cemaat, gusl eliyin. Gusl nedir? Gusl eşittiler. Dəstəmaz alın, dəstəmazı eşittiler. Təyəmmüm eliyin, təyəmmümü eşittiler. Bunları eşitməmişdiler, bilmirdiler. Ama bu sözleri eşitdiycən, bu sözlerle tanış oldular. Ve İslam'ın ləfzi dünyaya geldi, vücuda geldi. Salat, som, həd, əmr-i bi məruf, bunlar hamısı terminlerdi. İslam'ın terminleri cemaatin kulağına dəydi. Bu birinci vücuddu. İkinci vücud bu terminlerin məfhumi və mənasıdır. Müslümanlar bilirdiler ki salat sözü öz dillərində var idi. Amma salatın mənası namaz deyildi. Salat duya deyərdilər İslamdan qaba. Peygamber geldi, dedi, ay cemaat, innən belə mən salat deyəndə də dua nəzərdə tutmuram. Gündə 17 rəkət Allaha ibadət eləməyi nəzərdə tuturam. Başa saldı. Əbazər geldi, dedi ki, ya Resulallah və məs salat. Sən bizə deyirsən namaz. Namaz nədir? Dedi Əbazər, gəl dayan yanımda. Səlli kəmə usəlli. Gör mən necə qılıram namazı, sən də o cür qıl. Əbazər dayandı Peyğəmbərin yanında. Allahu Ekber. Girdiler namaza. Başladılar. Ta Esselamu Aleykum ve Rahmetullahi ve Berekatuh. Namaz kurtardı. Əbazər öğrendi. Səcdə, rükû, hamısını öğrendi. Əbazər öğrendi, Səlman da öğrendi, Miqdad da öğrendi. Hamısı sahabeler ki Peygamberlə vardılar. Salatın bir dəfə sözünü eşitdilər. İslam'ın sözü dünyaya geldi. Bir dəfə də mənasını eşitdilər, başa düşdülər. İslam'ın terminlerinin, sözlerinin mənası dünyaya geldi. Bu iki aydın. Qaranlıq yeri yoxdur ki burada. Üçüncüsü nədir? Üçüncüsü budur. Cemaat oturub, Peygamber salatı dedi, eşitdilər. Mənasını da dedi, onu da başa düşdülər. İndi namaz vaxtı oldu. Allahu Ekber azan verildi. O eşidənlərin. Beşi durdu namaz kıldı, beşi durmadı. O kılanlar oldu İslami şəxsiyyət.
Kılmayanlar hele yok. Kılanlar oldu İslami şahsiyet. Ama kılmayan hele İslam'a girmiyor. Söz de eşidir de. Nece Asli Kerem nağılını eşidirsen, nece Rüstem Pehlivan'ı eşidirsen, nece Molla Nesreddin'i eşidirsen, nağıllarını eşidirsen, söz de eşidirsen, bunu da eşidirsen. Hele ne hedek kolu çırmalayıp, destemaz almayıpsan, İslam'a girmeyipsen. Söz de. Hele ne hedek kibliye durup rükû elemeyipsen, İslam'a girmeyipsen. İslam'ın içerisine. Elə ki azan deyildi, durdun, dəstəmaz aldın. Mən namazı misal verirəm, o birisi hükmlərdə oturdu. Elə ki azan deyildi, durdun, dəstəmaz aldın, namaz qıldın. Biri də qılmadı, sənə deyərlər, İslami şəxsiyyətdi bu, amma o birisi qeyri-İslami şəxsiyyətdi. Bu üçüncü vücuddi. Yəni İslamda İslami şəxsiyyətlərin yaranması. Bu üç dənə. Aydın. Kaldı biri. İslam'ın binası o dördüncüdür. Bunlar yok. Çünkü bunlar Mekke'de vardı da. Mekke'de ve peygamber namaz kılmırdı. Peygamberin dalında cemaat namazı kılmırdılar. Mekke'de oruçlu gay peygamber oruç tutmurdu. Mekke'de haccı yerine getirmirdiler. Haccın emelleri. Bunlar vardı. Ama İslam'ın hele özü yok diyor. Sözü var, sözlerin manası var. O manalara bir bir amel edenler de var. Oluplar İslami şahsiyet. Ama hele İslam'ın özü yaramıyor. Özü ne diyor? Özü peygamber gördü ki Mekke'de bu mümkündür. Ebu Süfyan koymayacak. Maviyenin dedesi. Ebu Leheb koymayacak. Tebbeh yada Ebi Leheb'in ve teb. Koymayacaklar bunlar. Peygamber köştü. Ki da tarihin bilirsiniz nece köştü, ne oldu, ne işler başına geldi de onlar uzun tarihdi ki 5-6 tane oruçluk ister ki onları oruçlukta danışasan. Ta geldi çattı Medine'ye. Ebu Şeyh Abdullah Ala deyir, peygamberin hicreti insanların talihini değişti. Peygamber gitti Medine'ye, məqsədi buyurdu ki, İslam'ın binasını bərpa eləyə. Binası neydi? Binası buyurdu. Elə ki Medine'ye geldi, bir neçə gün, bir neçə ay keçdi, biraz orada vəziyyəti gördü, yaxından tanış oldu və müsəlmanlar da gəldilər, yığışdılar. Mühacirləri ənsar kömək elədi, orada vəziyyət alındı. Alınandan sonra Peyğəmbər müsəlmanların hamısını yığdı bir yerə, onların hamısının əlin verdi bir-birinin əlinə. Qardaşlıq siqəsini oxudu, onların hamısı oldu qardaş. Dedi, büyünlən. Sen bir müsəlmanıdın, sen bir müsəlmanıdın, sen bir müsəlmanıdın, ayrı-ayrı, amma büyündən hamımız bir rihdə olduq müsəlman. Day, əllərimiz bir-birimizin əlində olacaq. Olduq bir ictima. İslamın binası, İslamın ictimasıdır. Təh-təh yox, İslamın sözü İslamdır. Mənası da İslamdır. Bir nəfər gedə özü İslam'a təhbiyyirdə, dağın dibində əməl eləyə, o da İslamdır. İslamın özü, binası odur ki, müsəlmanlar yığışalar, İslami bir ictima təşkil verdi Peyğəmbər onlara və adın qoydu dördüncü vücud. Və Peyğəmbər istəyirdi əgər öz risalətin